Salam hörmətli dostlar, hər birinizi xoş gördük. Bugün istəyirəm elə ən aktual, bugün Azərbaycan sosial şəbəkələrində ən aktual müzakirə mövzusu olan hansısa məmurlardan birinin övladının İbitsada oğurlatdırdığı 1,2 milyon dollar dəyərində qiyməti olan saatdan və onun timsalında bütün Azərbaycan xalqından oğurlanan pullar haqqında biraz danışım. Amma buna keçməmişdən öncə istəyirəm bir dostlardan bir şəxsi xahişdə bulunum. Sabah bildiyiniz kimi, bilməyənlər də ola bilər. Sabah bütün izləyən dostları salamlayıram. Hər kəsi istəyiniz və marağınız olsa xahiş edirəm paylaşın. Sabah bildiyiniz kimi, bilməyənlər üçün də xatırladıq. Sabah Müsavat Partiyasının qərargahında saat 12-dən saat 6-ya qədər, 18:00-a qədər marafon keçiriləcək. Pul yığma marafonu, yəni bu müxtəlif aksiyalarda, müxtəlif zamanlarda həbs olunmuş ictimai və siyasi fəallara kəsilən gərimələri ödəmək məqsədi ilə olacaq bu xeyriyyə marafonu. Mən bütün dostlardan xahiş edirəm ki, imkanı olanlardan, Azərbaycanda olanlardan, olmayanlardan, hər kəsdən xahiş edirəm ki, bu xeyriyyə marafonunda mütləq iştirak etsinlər. Azərbaycanda bizlərin hər biri üçün, hər biri uğrunda mübarizə aparan insanlara yardım olsunlar. Yəni, tək gərmə kəsilən insanları yox, siyasi məhbusları da unutmaq lazım deyil. Amma çox istəyərdim ki, bu cür xeyriyyə marafonları tək Azərbaycanda yox, hər yerdə keçirilsin. Zaman-zaman Avropada və hətta Amerikada da bir neçə dəfə keçirilib. Amma mən istəyərdim, nə qədər çətin də olsa, bunu keçirmək nə qədər çətin də olsa, istəyərdim ki, məhz Avropada o vağzalların qabağında hay-küylü keçirilən mənasız aksiyalardansa elə bu cür xeyriyyə marafonları təşkil olunsa və Azərbaycanda siyasi məhbus ailələrinə, siyasi məhbuslara, gərmə kəsilmiş insanlara, ehtiyacı olan fəallara bu cür xeyriyyə marafonları ki, bu cür xeyriyyə marafonları və yardımlar olunsa çox məqsədə uyğun olardı. Amma yəni bu xeyriyyə marafonunun fonunda görsən Azərbaycan müxalifətini deyirlər ki, xaricdə maliyyələşir filan. Amma bizim mübariz dostlarımız 300 manat gərməni, 500 manat gərməni ödəmək, yəni özləri ödəmək iqtidarında deyirlər. Yəni buna maliyyə imkanları çatmır. Yəni bütün Azərbaycan xalqının bütün sıravi nümayəndələri kimi onların da yəni hər kəsin eyni problemləri var. İşsizlik problemi, sosial təminatın olmaması, gəlir yerinin olmaması. Amma bunun da fonunda xəbər gəlir ki, Azərbaycan məmurlarından birinin indi ilk əvvəl xəbər gəldi ki, Azərbaycan yolları servisinin oğlunun Salihin oğlunun Güya Sadin. Bu gün də xəbər gəldi ki, Rövnət Abdullayevin oğlu Rəşadın Sadi oğurlanıb İbitsada. Fərqi yoxdur. Yəni bütün məmurlar, yəni biz bəziləri kimi ayrı seçkili eləmirik. Hansısa məmuru tənqid edib o bir məmura doğmama niyyətimiz yoxdur. Bizim üçün Əliyev rejiminə xidmət edən hər bir məmur eyni səviyyədə alçaqdır, şərəfsizdir, binamusdur və Azərbaycan xalqının pullarına göz dikmiş vampirlərdir. Yəni biz burada ayrı seçkili eləmirik bəziləri kimi. Yəni onların hər biri, mən sizə bilirəm ki, Azərbaycanda hakimiyyət dəyişəndən sonra öz layiqli cəzalarını almadılar və 75 saatdan biri olan, yəni bu kolleksiya məqsədi ilə buraxılan nadir saat nüsxələrindən biridir. 1,2 milyon dollar məbləğində hansısa bir gənc öz qolundan oğurlatdırıbsa, yəni İbitsada, indi necə oğurlatdırıb, bunu da özü bilər. Yəni indi sadəcə biraz bir sadə öz qollarında saxlaya bilməyənlər Azərbaycanda hakimiyyəti 26 ildir hakimiyyətdə qalıblar. Yəni bu özü də bizlərin hər biri üçün utanc verici bir şeydir, simvolik bir şeydir. Yəni simvolik, indi deyə bilərsiniz ki, kimisə üstünə silah çıxardanda o sadı da verər, başqa şey də verər. Amma utanc vericidir ki, yəni bu adamlar bizdən oğurladıqları pulları tək bu saat deyil. Yəni saat simvolikdir. Bu saatin timsalında bizdən oğurladıqları pulları özlərindən böyük akullalar, özlərindən böyük yəni qüvvələrə çox rahatlığından təslim edirlər. Bu və ya digər formada, istər saat olsun, istər bahalı silah müqavilələri olsun, istər iqtisadi yatırımlar olsun, investisiya, məsəl üçün, Montenegro'ya edilən mənasız, yəni heç bir əvəzində heç bir gəlir, potensial gəlir olmayan mənasız yatırımlardan söhbət gedir. Maltada pasport müqabilində olunan investisiyalardan, Böyük Britaniyada, mənim bax hal-hazırda olduğum Virgin adalarındakı o investisiyalardan, yəni böyük Azərbaycan xalqından oğurlanan pulları dəyər dəyməzinə, yəni offshore-lara daşıyırlar. Mənasız, yəni gələcəkdə bunun müqabilində qazanc olacaq, olmayacaq
bilinməyən investisiyalar yatırırlar. Çünki bunu bu adamlar bu pulu halal yolla qazanmayıblar. Bu adamlar bunu zəhmətlə qazanmayıblar. Zəhmətlə halal yolla qazansaydılar, təbii ki, onlar da hər qəpiyin dərdini çəkərdilər, hər qəpiyi düşünərdilər ki, hara yatırırlar, necə yatırırlar. Yəni halal yolla pul qazanan insan 1,2 milyon dollara, yəni zəhmətlə saat heç vaxt almaz. Yəni bu adamların müxtəlif kolleksiyalardan, bu Chiron-dan tutmuş Patek Filipə qədər müxtəlif saat kolleksiyalarının olduğu haqqında bizdə məlumatlar zaten var idi. Yəni zaman-zaman mətbuatda sızırdı İlham Əliyevin 800 min dollarlıq saati və digər məsələlər. Mən burada ən çox təəssüf etdiyim məsələlərdən biri bizim bir xalq olaraq buna verdiyimiz reaksiyadır. Biz sanki öyrəşmişik bu cür xəbərlərə, yəni hətta bəzən də lağlağıya çeviririk, yumor. Düzdür, yumor da yaxşıdır, mən də yumorun və sarkazmın dəstəkləyirəm, yəni lazımdır. Amma yəni bu cür məsələləri hər zaman lağlağıya çevirmək də, yəni artıq bir növ onun nümunəsidir ki, yəni biz artıq öyrəncəli olmuşuq, təəssüflər olsun ki, yəni artıq adi yanaşırıq. Hətta bəziləri də bəlkə düşünür ki, filan kəsin oğlunun, məsələn, Rövnə Qabdullayevin oğlu Rəşadın 1,2 milyon dolları saat olmayanda ta kimin olsun və yaxud İlham Əliyevin də olmayanda. Yəni, acınacaqlısı budur ki, bizdən oğurlanan pulları sanki bizim deyilmiş kimi özümüzü aparırıq. Yəni, bu da çox, şəxsən məndə çox utanc verir ki, yəni biz niyə bu qədər susuruq, yəni bu gözümüzün önündə baş verənlərə. Yəni, məsələn, dünyanın heç bir demokratik ölkəsində, hətta bəyənmədiyimiz Ukraynada, Gürcüstanda, Ermənistan özündə bu cür xəbər yayılsa, indi xalq nəinki həmin məmurun istefasını tələb edirdi, hətta onun, belə deyək, onu o vəzifəyə təyin edənlərin də istefasını tələb edirdi, amma bizlər buna sanki öyrəncəli yanaşırıq. Məndə təəssüf doğuran budur. Yəni, təəssüf ki, bizdən oğurlanan pulları bunlar bu cür iş-işrət məclislərinə, nə bilim, Ibiza, Cannes, Saint-Tropez, Monaco kimi, yəni nə bilim, hələ ismini unutduğum yüzlərlə digər belə deyək də, o varlıların əyləncə mərkəzlərinə çevrilmiş Marbella, digər yerlərdə milyonlarla dollar belə deyək, istirahətlərə xərcləyirlər, təəssüflər olsun. Və bizlər də bu gün düşünürük ki, siyasi məhbusların ailələri, nə bilim, onlara yardım aparmaq üçün pulu hardan tapsınlar. Və yaxud da ki, gərməni ödəmək üçün pulu, yəni dostlarımıza hardan tapaq. Məsələn, Nicat Abdullayevin bir normal telefonu yoxdur ki, canlı yayıma çıxsın. Yəni, acınacaqlıdır, yəni bütün bunlar ürək ağrısı ilə deməyə mümkündür, amma indi təəssüflər olsun ki, bunu da müzakirə edirik. Başqa bir məsələ ilə bağlı qısa danışmaq istəyərdim. Yəni, mənə bugün bir neçə yerdən bir xəbər daxil oldu və mən siyasi mühacirlərin hər birinə səslənirəm. Siyasi mühacir statusu alanlar, almayanlar, almaq niyyətində olanlar. Və mənə bir xəbər çatdı ki, bəs Avropada siyasi mühacir, nə bilim, gətirməklə, deyək, alveri ilə məşğul olanlarmı, deyək, nə adlandıraq? Həmən hər bir insanın yaxşı həyat arzusunda olmasını normal qarşılayıram və ölkədə belə deyək də, gələcək görmən insanların ölkədən gəlməsindən normal yanaşıram. Yəni, amma uşaqda siyasi mühacir statusu almaq biraz etik məsələdir. Amma istənilən halda bundan təəssüf ki, yəni insanların bu arzusundan istifadə edib onları aldadan bəzi dələduzlar mənə xəbər çatdı ki, bəs bəzi o siyasi mühacir statusu almaq istəyənlərə belə təklifdə bulunurlar ki, güya siz də canlı yayımlar açın, canlı yayımlar deməm nə qədər doğru xəbərdir, qoşun və orada Azərbaycan hakimiyyətini sərt tənqid edin, söyün, bunun müqabilində sizə siyasi mühacir statusu verəcəklər, rahat oturmalasınız. Mən burada hər kəsə bildirmək istəyirəm ki, yəni əsla əgər doğrudan da yəni kimlərisə yəni bu cür, yəni hansısa bir bu cür vasitələrlə aldatmaq istəyənlər varsa, mən onları demək istəyirəm, insanlara demək istəyirəm ki, bu mübarizə səmimi qəlbdən gəlməlidir. Yəni bu canlı yayımlar məndə çox istəyirəm ki, nə qədər çox canlı yayımlar etsin, daha çox indi söyməkdən çox söymək də mən təəssüf ki, Azərbaycanda vəziyyət o yerə həddə çatıb ki, mən söyənləri də qınaya bilmirəm artıq. Çünki bunu məhz Əliyev rejimi bu həddə çatdırıb, şəxsi
düşmənçilik, vendetta səviyyəsinə çatdırıb mübarizəni, yəni onun həmin insanların ailələrinə təzyiq etməklə, onları müxtəlif əxlaqsız insanlar, Ata Abdullah kimi insanları təhqir etdirməklə, yəni bu vəzifə çatdırıb, yəni bunun da birbaşa günahı və məsuliyyəti Əliyev rejiminin üzərinə düşür. Ona görə mən günahı hansısa siyasi mühacirlərdə və hansısa fərdlərdə görmürəm. Amma yəni burada yəni yeni kimləri sizə deyirlər ki, canını yəmir etməklə siz rahat və yaxud da ki, İlham Əliyev və yaxud da ki, onun yaxın ətrafını, nə bilim, orasını, burasını söyməklə rahat oturum ala bilərsiniz. Mən o insanlara məcəlləmişəm ki, bu yalandır, xahiş edirəm. Bu cür yalanlara aldanmayın. Kimlərin isə əlində, belə deyək, instrument, nə bilim, alət olmayın. Yəni, bu, onsuz da yəni, kimlərisə, belə deyək, öz şəxsi intriqaları naminə söydürməkdə də maraqlıdırlar. Yəni, təəssüf ki, Azərbaycan hakimiyyəti daxilində də bəlkə təəssüf ki, xoşbəxtlikdən onlar da monolit deyirlər. Onlar da çox, məsələn, fikir verir sizə, bugün İlham Əliyevi tənqid edənlər nədənsə başqa məmura çatandı. Məsələn, Ramiz Mehdiyev çatandı, onun haqqında susurlar. Və yaxud da ki, Mehribanı söyənlər Ramiz Mehdiyev haqqında susurlar. Və yaxud da əksinə, Ramiz Mehdiyevi söyənlər onlar haqqında susurlar. Yəni, belə nüanslar var. Yəni, təəssüf ki, bunu müşahidə, yəni, diqqətlə müşahidə edənlər bunu çox gözəl anlayır, çox gözəl başa düşür. Və yaxud da kimsə, nə bilim, bütün məmurları söyür, amma Kəmaləddin Heydərovə çatanda Kəmaləddin Heydərov adını çəmir. Yəni, bu cür nüanslar var. Onun üçün deyirəm ki, dostlarına xahiş edirəm ki, biraz diqqətli olmaq lazımdır. Səmimi mübarizə aparmaq istəyən insanlar var, olub və həmişə də olacaq. Yəni, buna heç bir şübhəsi olmasın. Bir də xaricdə yaşayan siyasi mühacir dostlarımıza da sözüm var ki, yəni, Azərbaycanda ki, insanları da təftiş, Azərbaycanda mübarizə aparan insanları da təftiş eləmək olar və olmalıdır. Yəni, biz də kənardan, bəlkə elə şeylər var ki, onlar özləri görməyə bilərlər, biz görə bilərik və bir dostcasına məsləhət verə bilərik onlara, həmin insanlara. Amma, yəni, gəlin, o da biraz limitləri keçməsin. Yəni, ən azından o insanlar Azərbaycandadırlar, ən azından mübarizənin önündədirlər, ən azından istənilən an tutulmaq, döyülmək, təhqir olunmaq, həbs olunmaq kimi belə deyək də repressiya ilə üzlədilər. Bizlər yəni pis, yaxşı, nə bilim, harda olmamız lazımdır. Çox işləməyimizdən, az işləməyimizdən asılı olmayaraq bizlər yəni pis, yaxşı bizim söz azadlığımıza, bizim fiziki azadlığımıza heç bir hələ ki yəni belə ciddi təhlükə yoxdur. Yaşadığımız ölkələr bizim belə deyək təhlükəsizliyimə təhlükəsizliyimizə tamamilə garantiya verir. Yəni, imkanlarımız, yəni, iş tapmaq kimi problemlər istəyən insanlar üçün təbii ki, problem yoxdur. Yəni, biz onların olduğu problemlərdə, o məncənədə yaşamırıq. Yəni, ona görə xahiş edirəm, mən oradakı biraz insanları da tənqid edəndə bəzi limitlərdən çıxmaya çalışaq ki, dəstək olaq, çalışmayaq ki, hər kəsdə hansısa bir qüsur nöqtəni axtaraq. Yetər ki, burada yenə də əsas məsələ gəlir səmimiyyət məsələsinə. O kimlər ki, doğrudan da səmimi mübarizə aparırlar. Onlar hər zaman bizim dəstəyimizi hiss etməlidirlər, bizim dəstəyimizi görməlidirlər. O kimlər ki də səmimi mübarizə aparmırlar, nəyisə, nə bilim, hansısa təkliflərə aldanıblar, hansısa təzyiqlərin qarşısında geri çəkiliblər. Bu hər zaman olur və olacaq. İstənilən müharibədə də müharibə itkilərsiz olmur. Kimlərsə əsir düşür, kimlərsə öldürülür, kimlərsə yaralanır, geri qayıdır. Yəni bu təəssüf ki bu belədir. Amma biz çalışmalıyıq ki indiki məhdud resurslarımızla o döyüşü davam elətdirək və çalışaq ki, bizim itkilərimiz çox az olsun. Yəni, bu döyüşdə General Patton-ın da məşhur bir sözü var, deyir ki, yaxşı əsgər sağ qalan əsgərdir, düşməni öldürə bilən əsgərdir, sağ qalan əsgərdir. Yəni, bizə bu mübarizədə ölü əsgərlər lazım deyil. İndi ölüm də şərəflidir, amma yəni, biz çalışmalıyıq ki, mübarizədə və öz insan, öz resurslarını, öz potensialını daha həll edici məqamlar üçün hazırlayan, daha həlledici döyüşlər üçün qoruyan siyasi, səmimi mübarizə aparan siyasi liderləri də biraz təftiş edəndə biraz gərək limitləri keçməyək. Yəni, o insanların da imkanları həqiqətən çox məhduddur. Yəni, o səmimi mübarizə aparan liderlər də bəllidir ki, kimlər bugün Azərbaycanında, hansı lider Azərbaycanda həqiqət demokratiya uğrunda mübarizə aparır, hansı lider parlamentə düşmək uğrunda mübarizə aparır. Yəni, bu onların öz çıxışlarından bəllidir. Onların öz danışıqlarından, öz yazdıqları postlardan, öz verdikləri müsahibələrdən bəllidir. Ümid edir, biz də istəyirik ki, təbii ki, şəxsən mən də istəyərdim ki, bugün Azərbaycanda səmimi mübarizə aparan lider tək, məsəl üçün də Əli Kərimlinin yanında digərlərdə olsun.
İlqar Məmmədov da olsun, Arif bəy də olsun, İsa bəy də olsun, digərləri də olsun, məsələn yeni-yeni insanlar çıxsın. Hansı axmaq istəyər ki, döyüşə gedəndə tək, yəni və yaxud da ki, az bir qüvvə ilə getsin. Biz hamı istəyər ki, yəni onun ətrafında daha çox insan olsun da, yəni biz, əgər doğrudan da qələbə qazanmaq istəyirsə, yəni hər birimizin istəyi də budur. Yəni burada heç kim tək siyasi lider uğrunda mübarizə aparmır. Yəni bunu da dostlara da aydınlatmaq istəyirəm. Kimsə də kiminsə də mesajına nə zamansa cavab yazmır. Mən də çox adamın indi mesajına təəssüf hissiylə qeyd edirəm. Yazmaq imkanım olmayıb, unutmuşam, oxumuşam sonra görməm, yadımdan çıxıb. Demişəm ki, oxumuşam, məsələn, maşın sürəndə gəlib ekranda görsədib, oxumuşam, sonra demişəm ki, mənzil başına çatanda cavab verərəm. Sonra yadımdan çıxıb, yəni problemlər, işin çoxluğu, nə bilim, insan yadından çıxır, insan da həyat da olur. Ona görə bu dəqiqə biraz bunu şəxsi incişlik səviyyəsində gətirmək lazım deyil, küsmək lazım deyil. Oradakı insanların da problemləri bizdən daha qat-qat çoxdur ona görə. Yəni, hər şey biraz çox da şəxsi yanaşmaq lazım deyil, ümumi ideyalar baxımdan yaraşmaq lazımdır. Bir də istəyirəm bir şey barəsində danışım, bəziləri deyəndə konkret hakimiyyətin məqsədlərini xidmət edən bəzi insanlar, məsələn, tez-tez uzatdılar ki, müxalifətin trolları, nə bilim, müxalifətin troll şəbəkəsi var. Bunlar hətta Əli Əsanovun trollarından da güya, nə bilim, güclüdürlər. Biz dünyada müxalifətin trolları deyilən bir anlayış yoxdur. Xüsusən də bunu siyasətlə və jurnalistika ilə məşğul olan insanlar bunu gözəl anlamalıdırlar. Bunu çox yaxşı anlamalıdırlar ki, müxalifətin trollar deyilən bir... Müxalifətin hansı avtoritar ölkədə güclü müxalifət var və yaxud da ki, müxalifətin hansısa bir inzibati resursları var, hansısa imkanları var. Bir adamlar ki, öz partiya fəallarının, öz partiya rəhbərində olan insanların gəlməsini ödəyə bilmirlər. Bu adam hansı mali imkanları vasitəsindən troll tutub troll dəstə saxlayacaq və yaxud da ki, hansı bu adamın polisi yox, bu adamın ordusu yox, müxalifətin tərəfdarları var, müxalifətin yəni, əqidə insanları var. Əgər kimsə haradasa, mən ümid edirəm ki, yəni belədir, yəni kimsə haradasa, məsələn, məni təhqir edirsə, mən müxalifət lideridirəm, sıradan biriyəm, təhqir edirsə, unutmamalıdır ki, mənim hansısa bir dostum onu görsə, ona adekvat cavab versə və yaxud da tənqid etsə, cavab versə, bu normaldır. O demək deyil ki, mənim trollarım var və yaxud da digərinin trolları var. Burada bilirsiniz, çoxları Azərbaycanda yəni, unudurlar ki, bu sədaqət prinsipləri, ingilis dedilər üçün də deyib, çünki bunu test edən adam ingilis dedilər, loyalty. Çünki bu adamlar özləri heç zaman bu adamlara sədaqətli olan insanlar olmayıb və özləri heç zaman hansısa bir əqidəyə sədaqətli olmayıblar. 10 partiya, nə bilim, 10 sıra dəyişən insanlar, məsələn, gəlib ki, bugün kimlərisə ittiham edir. Burada məsələ nədir? Burada məsələ əqidədədir, burada məsələ prinsiplərdədir. Burada məsələ ondadır ki, sənin kiyin-kiyinə vuruşduğun adama olan sadiqlik prinsiplərindən söhbət. Burada məsələ trollluqda deyil. Adi bir başqa misal götürür. Məsələn, Rusiya siyasətini yaxından izləyən insanlar üçün deyil. Məsələn, Twitterdə girin, baxın, Margarita Simonyan var, o Russia Today-in rəhbərlərindən biri. Çox zatı qırıq insandır, zatən erməni olmağından da əlavə çox şərəfsiz, həyatsız bir insandır o adam. Mən o adam haqqında çox eşmişəm, yəni onu şəxsən tanıyan insanlardan, yəni özü kariyerası üçün, özü şəxsi gəliri üçün, yəni hətta öz, belə deyək, gələcək doğulacaq övladını da sata bilən bir zatı qırıq adamdır, bu Margarita Simonyan. Bir baxın da, yəni məsələn, Twitterdə onun Margarita Simonyana hansı cavablar verilir? No cavablar verənlər, məsələn, o deməkdir ki, Navalny'nin troll şəbəkəsidir və yaxud da ki, yəni, biraz hər şeyə yanaşanda, biraz obyektiv yanaşmaq lazımdır. Yəni, o müxalifətin də təəssüf ki, müxalifətin də, yəni, təəssüflər olsun Azərbaycanda o boyda inzibati resursları yoxdur ki, öz ətrafında hansısa nəyinsə müqamində, hansısa muzlu trollar saxlaya bilsin. Sadəcə burada yenə də məsələ əqidə şərəf məsələsidir, mübarizə məsələsidir, sədaqət məsələsidir, prinsiplər məsələsidir. Və mən də çox istəyərdim ki, yəni, indi biz də yəni, hansısa şəxsi İncişlərə çox da köklənməyək, əsas mübarizəmizi Əliyev rejimi ilə mübarizəmizi davam elətdirək ki, bizdə Azərbaycanda Qarabağ qaziləri adi bir proteza, 5 minli proteza pul tapmayanda hansısa bir nazir məmur övladı 1,2 milyona İbitsada saat uğurlatdırmasın. Yəni, budur bizim aparımız. Bir məsələni də sizə demək istəyirəm, yəni, bir az şəxsi ilə belə söhbət məsələsidir. Biraz həm də etik məsələdir. Yəni, mən olmuş bir söhbət demək istəyirəm. Mənim bir yaxın dostum, o böyük bir biotex kampaniyasının, şirkətin rəhbərlərindən biridir və onların Cənub-Şərqi Asiyada
bir neçə ölkəsində zavodları var və bunlar həm də bu insanlar, yəni bu həm də o, yəni əsasən bu biotex şirkət Pentagonla çalışır. Yəni bu nə üçün deyirəm, yəni müxtəlif belə deyək də biotexnologiya əsasında hazırlanmış müxtəlif avadanlıqlar satır Pentagona. Və o test Singapurda olur. Bu yaxınlarda, yaxınlarda bir neçə ay söhbətidir. O Singapurda onda bildiyiniz kimi Singapur da formula bir yarışlarını keçirdiyi ölkələrdən biridir. Mən bunu təəssüf sizinlə də qeyd edəcəm. Yəni bir Singapurda, mən də olmuşam Singapurda bir neçə dəfə. Orada BRICS deyilən bir klub var, gecə klubu. Həmən bu klub, yəni kifayət qədər, yəni pullu o biznesmenlər, yəni imkanlı adamlar üçün olan, yəni kifayət qədər belə elit insanlar üçün olan bir yerdir və orada Putin'in də, Vladimir Putin'in də dediyi bir söz var. Təəssüflər olsun ki, belə yerlərdə tez-tez sosial məsuliyyəti az olan xanımlar da tez-tez olur. Və orada o bu klubda mənim bu dostum orada Formula 1-in rəhbərlərindən birin, yəni o böyük, həm də özü də Formula 1 tərəf, belə deyək, izləyənlərdəndir, yəni tanıyır, yəni tez-tez bütün xarici ölkələrdəki Formula 1 yarışlarının kifayət bir imkanlı adamdır. Orada onunla görüşüb və orada söhbət eləyiblər, belə kokteyl arxasında. Və ona qayıdıb ki, bu Azərbaycanda Formula 1-in keçilməsi ilə bağlı deyib ki, yəni Azərbaycanda Formula 1-in keçilməsi ilə bağlı nəsə sual müzakirə aparıblar. Və həmin Formula 1-də, yəni Formula 1-in icraçı rəhbərlərindən biri olan həmin bu insan da buna qayıb deyib ki, əslində bu Azərbaycana gedib Formula 1-in təşkili onun çox xoşuna gəlir. Yəni çünki Azərbaycan hakimiyyəti onların hər bir xərclərini, hər bir belə deyək də təminatlarını qarşılayır. Və hətta orada gülər zarafatla deyib ki, hətta Azərbaycanda məsəl üçün BRICS kimi belə klublara da gəlməyə ehtiyac yaranmır. Çünki bizə lazım olan şeyləri artıq bizim otelə özləri göndərirlər. Yəni çox acınacaqlısınız. Yəni həqiqətən çox başa düşən insanlar üçün yəni çox acınacaqlıdır ki, görün Azərbaycan hakimiyyəti bizi hansı vəziyyətə salıb. İndi detallara varmayacağam, məsələn çox qalmayacağam. Yəni həqiqətən də çox acınacaqlıdır ki, yəni bunlar bizim hər şeyimizi xaricilərə, nə bilim əcnəbilərə, ora bura hər şeyimizi satmaqla məşğuldurlar. Məsələn bunun fonunda onu demək istəyirəm ki, möhkəm olun. Uğurlar sizə hər birinizə. Çalışın, pozitiv olun. İmamoğlu demişkən hər şey mütləq yaxşı olacaq. Yəni bunun şübhəniz olmasın. Gec tez hər şey mütləq yaxşı olacaq. Tanrı sizi və Tanrı Azərbaycanı qorusun. Hələlik.